İstənilən siyasət müəyyən resurslar dəstəyi üçün etibarlıdır. Baxın, deyirlər Paşinyan satqındır. Xəyanət söhbəti ümumiyyətlə post-sovet siyasətində çox dəbdədir. Amma gəlin fürsətçi deyil, obyektiv ekspert mövqeyi tutmağa çalışaq. Paşinyanın Ermənistanın qələbəsinin təntənəsi üçün dünyada güclü dəstək varmı? Yox. 90-cı illərdə olduğu kimi Ermənistan cəmiyyətində yenə də Qarabağ uğrunda könüllü kimi qeydiyyatdan keçməyə hazır olan varmı? Yox. Çünki insanlar münaqişələrdən yorulur. Cəmiyyətin demobilizasiyası var ki, nə Paşinyan, nə də Koçaryan öhdəsindən gələ bilir. Bunu rusiyalı politolog Sergey Markidonov deyib. O deyib ki, siyasət mümkün olanın sənətidir. Churchill Stalinlə onu çox sevdiyi üçün yox və ya Charles de Gaulle öz ehtiraslı arzusu ilə Əlcəzairdən əl çəkmədi. Bir şey həqiqətən istədiyin üçün deyil, nəyinsə çatışmadığı üçün edilir. Amma Paşinyanın beynəlxalq dəstəyi, Azərbaycan ordusu ilə müqayisə olunan ordusu yoxdur və iki qonşu ona qarşıdır. İnsanlar sadəcə yorğundular. Gəlin bir dəqiqəlik təsəvvür edək. Nikol Paşinyan erməni xalqı tərəfindən xəyanətdə ittiham olunur. Cəmiyyət onu rədd edir və devirməyə çalışır. Alternativ varmı və daha çox silah olacaqmı? Amerika Birləşmiş Ştatları Konqresi Rusiya hökuməti ilə birlikdə Qarabağı tanıyacaqmı? Yeni hökumət itirilənləri geri qaytara biləcəkmi? Ritorik suallardır.